Ağ ölümün girdabına keçənlər bununla yekunlaşmır. Salyan polis əməkdaşlarının rayon ərazisində keçirdikləri əməliyyat tədbirləri zamanı narkotik vasitənin qanunsuz dövriyyəsində şübhəli bilinən Salyan şəhər sakini 41 yaşlı Mayıs Əliyev saxlanılıb. Polis şöbəsində onun üzərinə şəxsi baxış keçirilərkən 2 ədəd sellofan bükümlərdə ümumi çəkisi 5 tam 144 qram narkotik vasitə olan heroin aşkar olunaraq götürülüb. Əvvəllər bir neçə dəfə məhkumluq həyatı yaşamış Mayıs Əliyevin cinayət əməli bununla yekunlaşmayıb. İstintaq zamanı Əliyev Mayıs Sabiroğlu yaşadığı evdə bir ədəd odlu silah və ona məxsus olan patronların olduğunda bildirilmişdir. Və bununla bağlı tərəfindən şəxs Əliyev Mayıs Sabiroğlunun yaşadığı evə baxış keçirilərkən orada yataq otağının içərisində olan bir ədəd sandıqçanın altından selofanın içərisində bükülmüş vəziyyətdə bir ədəd qundağı kəsilmiş vəziyyətdə odlu silah və ona məxsus olan 14 ədəd patron və darağı aşkar olunaraq götürülmüşdür. Faktla bağlı Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanaraq istintaq qaparılır. Keçir gedin kürmürana təmiz hava almasın. Gördüm elə göy pükümlü salafanda yerə, o necə vaydı elə ki. Açdım gördüm ki, içində patronlardır, basardır, silahdır, kəsilmiş vəziyyətdə. Götürdüm qəsibim evə, elə ki, evdəkilər o bilmədilər. Bir alayacağım, o evdən götürdüm, heç qardaşım heç bilmədi ki, öyle bir şey var idi. O gizlənmişdir.